Bakın görün bu məktəbdə belə bir dərs keçmək olar olmaz. Ve bakın bu yararsız məktəbdə bu cürə nə istiliyi var? Bu bak buna bak, bunun poluna bak. Bizim məktəbin günü rüzgarı budur. Kanalımıza Cəlilabad rayon Musalı kənd sakini Bəşir Muradov müraciət edərək deyir ki, Cəlilabadda yerləşən və 1969-cu ildə tikilən, hazırda 196 şagirdə xidmət edən məktəb qəzalı və təhlükəli vəziyyətdədir. Şikayətçi bildirir ki, məktəbdə şagirdlərin təhsil alması üçün heç bir şərait yoxdur. Doğrudan da görünüşü məktəb yox, xarabalığı xatırladan bu yerdə gələcəyimiz olan uşaqlar necə təhsil alsın? Əminəm ki, məhz bu şəraiti görən valideynlər də çoxu uşaqlarını məktəbə qoymaq istəmir. Biz kanal 13 olarak göstəririk və ümid edirik ki, Təhsil Nazirliyi tez bir zamanda məsələni nəzarətə götürəcək. Çünki hər bir şagirdin normal şəraitdə və lazımi səviyyədə təhsil almaq haqqı çatır. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Baxın, ay müəllim, bax, bizim məktəbin günü rüzgarı budur. Baxın, baxın, bebilə uşaq. Baxın, məktəblər burada hal-hazırda. Burada dərs keçirilir, burada təhsil alırdı. Həmin bu uşaqlar 69-cu ildə tikilən məktəbdir bu. 69-cu ildə. Yəni oğlan bunun şəraitinə bax, bunun pəncərələrinə bax, bunun şüşələrinə bax. Bu vəziyyətdə noyabr ayının biridir, yəni qışdır. Bura bax, burada uşaq təhsil alır. Belə şey olar. Yəni sizdən xahişim olsun ki, bunu çəkib nəfəqərə vermək lazımdır. Qoxub tökülür, yaman gündür. Nə haldır? O cürə uşaqlar bu məktəbə buna bax, dərs keçirir. Baxın, ay məlum. Baxın, görün bu məktəbdə belə bir dərs keçmək olar olmaz. Baxın. Bu yararsız məktəbdə bu cürə nə istiliyi var? Bu, bax. Buna bak, bunun poluna bak. Bak, bunun pataloğuna bak. Bak. Gör bu, ne hallarda demeldim, başta demeldim size. Yani bu vəziyyətdə de bu bizim bu məktəbdən dərs keçirir. Baba, siniflərimiz, otaqlarımız yani. Şəhidi olan kəndin məktəbi bu durumda olur. Para bölüm, başka bir şey. Ne var ki? Bak, şey yok.